Əvvəlki videoda ədədin əksinin nə demək olduğundan bəhs etmişdik. Öyrəndiklərimizi təkrar edək. Bir müsbət ədəd seçək, məsələn 4. Burada ədədləri, burada isə həmin ədədlərin əksini qeyd edək. Əks ədədlər. 4 ədədinin əksi nəyə bərabərdir? 1, 2, 3, 4. Bu, 0-dan sağdadır. Müsbət 4, 0-dan 4 vahid sağdadır. Onun əksi 0-dan 1, 2, 3, 4 vahid solda olacaq. Yəni, mənfi 4. Bunu başqa formada ifadə edək. Müsbət ədədin əksi dedikdə, həmin ədədin mənfi forması nəzərdə tutulur. Bunu başqa formada ifadə edək. Mənfi ədəd əks ədəd deməkdir. Bu ədəd 4 ədədinin əksi olan ədəddir. Bunu buraya yazaq. Mənfi 4. Bunu bir qədər aydınlaşdıraq. Əks ədədləri göstərmək üçün mənfi işarəsindən istifadə edə bilərik. Ədədin əksi, 4-ün əksi. Yeni nümunəyə baxaq. Burada bir ədəd əvəzinə ədədi ifadə edən hərfdən istifadə edək. Məsələn, mənfi A. Bu, A ədədinin əksidir. Əksi, A-nın əksi. Bunu mavi rənglə yazaq. Bu, bir qədər qarışıq görünə bilər. A-nın hər hansı bir ədəd olduğunu fərz edin. Burada bir ədəd oxu çəkək. Ədəd oxundan istifadə edərək, həlli daha yaxşı anlaya bilərsiniz. Bu, ədəd oxudur. Burada bəzi işarələr qeyd edək. Bu işarələrin qiymətləri göstərdiyini fərz edin. A təxmini burada olacaq. Mənfi A, A-nın əksidir. A işarədən 3 vahid sağda olarsa, mənfi A 3 vahid solda olacaq. 1, 2, 3. A-nın əksi olan ədəd təxmini buradadır. A-nın əksini burada yaza bilərik. Burada qeyd edilən ədəd A ədədinin əksidir. Bunu qısaca belə yaza bilərik. Buraya mənfi yazaq. Bunu mənfi A kimi qeyd edək. Mənfi A. Bir daha qeyd edək ki, mənfi işarəsini ədədin əksini göstərmək üçün istifadə edə bilərik. Davam edək. Yeni bir nümunəyə nəzər salaq. Fərqli bir rəngdən istifadə edək. Mənfi vur mənfi 3 nəyə bərabərdir? Videonu dayandırın və bu haqda bir qədər düşünün. Mənfi ədədin əksi deməkdir. Başqa sözlə desək, bunun əksinin nəyə bərabər olduğunu tapmalıyıq. Mənfi 3-ün əksi. Mənfi 3-ün əksi nəyə bərabərdir? Mənfi 3 0-dan 3 vahid soldadır. 1, 2, 3. Onun əksi 0-dan 3 vahid sağda olacaq. 1, 2, 3. Yəni, müsbət 3. Bu, müsbət 3-ə bərabərdir. Bunu müsbət 3 kimi qeyd edə bilərik. Ümid edirəm ki, ədədin əksinin nə demək olduğunu və onun mənfi işarəsi ilə necə əlaqələndiyini anladınız. Davam edək. Yeni bir ifadə yazaq. Bu zaman ifadəni bir qədər qəlizləşdirək. Fərqli bir qiymət yazaq. Mənfi vur mənfi vur mənfi 2. Bu hissə mənfi 2-nin əksidir. Yəni, 2-nin əksinin əksi. Bu, 2-yə bərabərdir. Hər dəfə əks dedikdə işarəni dəyişirik. Bunun işarəsi burada bir dəfə dəyişilir. Burada da bir dəfə dəyişilir. Yəni, 2 alınır. Daha sonra yenə 2-nin əksini tapırıq. Cavabda mənfi 2 alınır. Bunun qarşısına yenə mənfi yazaq. Bu zaman ədədin əksini tapmalıyıq. Mənfi 2-nin əksi müsbət 2-yə bərabər olacaq. Hər dəfə ədədin qarşısına mənfi yazdıqda, ədəd oxunda onun yerini dəyişirik.